Afganistan'da Hersullah Emin'in hakimiyyeti mehvedildi ve Bebreş Harp'a Çekoslovakya'dan serpilişlendiği yerden davet olunarak Afganistan Halk Demokratik Partisi'nin başkanı ilan oldu ve aynı zamanda İnkılap Şurası'nın serpilişi seçildi. Bununla da İnkılap'ın yeni bir dönemi başladı. Kolçarkı türmesinde, yani hapishanesinde olan bütün siyasi mahpusların hamısı azad edildi ve bunlar demir ulaştı çok büyük sevinçle Sovyet İttifakı'nın ordunu Afganistan'ın yeritmesini alkışlayır ve bu ordunun faaliyet göstermek için bütün zaruri şeraiti yaratırlar. Bir şey kaydetmek lazımdır ki, tarih gösterdi ki, Hafsullah Emin'e karşı Sovyet İttifakı çok büyük hayalet etmiş oldu. Çünkü Hafsullah Emin hem Nur Muhammed Tarihi ile mübahisede, hem Bebreş Karmen ile mübahisede çok katiyetli, sabahlı ve çok görkemli bir şahsiyet. Onun mahvedilmesi mez Sovyet siyasetine uygun. Çünkü Sovyet İttifakı'na düzgün liderler lazım değil. Ve bu kesin liderlerin karşısında asıl iş gösterir. Sovyet ordusu yerildikten sonra mücahitlerin ümumiyetle Sovyet ordusuna karşı çok büyük ekşi hücumu başladı. Ve ilk yıl evveller düzdü bu arasında olsa da ve Sovyet ordusunun karşısında almak için hiçbir tedbir görülmese de halk kütlevi şekilde muhacirat etmeye mecbur oldu. Öyle ki Sovyet İttifakı 1979. yılı dekabrında orduyu yürüttükten sonra Afganistan'dan Pakistan'a 3.5 milyon nefer Afganlı ve İran'a ise 2.5 milyon nefer Afganistanlı muhacirat etmiş oldu ve onlar bu hakimiyeti aldılar. Ve bununla da Paris'te çok büyük bir potansiyel yaranırdı ki onlar hem muhacirlere bir destesi muhacirlere koşulsun ve Sovyet ordusuna karşı, Sovyet işgalına karşı mübarizeye başlasınlar. Bu zaman birçok dini partilerin liderleri, Rabbani, Hikmetyar, Ahmet Şah Mesud, bunlar Pakistan'ı giderek harici devletlerden, o cümleden Birleşmiş Devletler'den ve Saudi Arabistan'dan çok büyük maliye yardım alırdı. Ve bu maliye yardımları vasıtasıyla da onlar Sovyet İttifakı'nda ordusuna karşı çok büyük silahlı mübarizeye aparırlar. Burada bir şey de belirtmek lazımdır ki Bebreş Karmen gelmişten sonra bunlar bu siyasi liderler yani Afganistan Halk Demokratik Partisi'nin üzülerin eşleriydi. Böyle bir fikir dediler ki onlar sosyalizm cemiyetini kurmaya nail olacaklar. Ama ülke buna hazır değil. Hatta Muhammed Tarihçi vaktiyle Tihnab'a olan sohbetinde deyirdi ki, necə ki Mongolistan feodalizmden sosyalizmine kadar buydu, Afganistan da feodalizmden sosyalizmine kadar koyabilir ve halkı hoşbəxtliyi ve o cümleden insanların bu beraberliği, azadlığı, din azadlığı vs. onlara verilecektir. Ama Afgan cemiyyatını ve xüsusilə de son dövrlerde İslam hərəkatının şərq ülkelerinde genişlenmesi ve siyasi bir hərəkata çevrilmesi bu nəzəriyyənin pusulluğunu göstərir. Digər bir tərəfdən isə artıq Sovetlər İttifaqında necə deyirlər, cəmiyyətin deqradasiyası, yəni cəmiyyətin dağılması prosesi gedirdi və Komünist Partiyası öz nüfuzunu itirməyə başlayır. Bununla əlavədər olaraq Sovetlər İttifaqının siyasi liderlərinin göstərişi ilə Afganistanın nazir işlərindən və əyalət komitələrinə, Afganistan Xalq Demokratik Partiyasından siyasi ve partiya müşavirə göndermeye başladı ki onlar hem Afganistan'da devlet kuruculuğunda devlet aparatının möhkəmləndirilməsində iştirak etsinler ve aynı zamanda partiya eyalet partiyalarında olan partiya işçilerinin köməyiyle orada sosyalizm cəmiyyətinin bütün bu müsbət cəhətlərini təbliğ etmeye başlasın ve eyalet katiblərinə əməkdaşlıq etsin. Resmi kayıda da demek olar ki Afganistan'da 100 binden bir kadar artık 40. ordunun şahsi heyeti var idi. Ama onların üzerine birçok hərbi birleşmeleri ve birçok hərbi hisseleri alabildi. İşte işte malum olur ki haradasa 140 bin nefer silahlı, Sovyet silahlı kuvvetlerinin şahsi heyeti orada Afganistan'da faaliyet gösterdi. Çünkü orada hem İstiri Devlet Tərkəsizlik Komitəsi,
Həm partiya xəttinə, həm Daxili İşlər Nazirinin nümayəndəşləri var idi ki, bu nümayəndəşlərdə hər bir əyalətdə öz nümayəndəşləri vardı və həmin tərkibdə onların mübarizə vardı. Ümumiyyətlə, Əfqanistanda bu hərəkatın başlanması, Sovet ordusunun və yazılmayan tarix göstərilir ki, Sovet İttifaqının bütün siyasətinin hamısı kağız üzərində idi və yalan hesabatlar əsasında siyasət yeridilirdi. Belə ki, 1985-ci ildə Əfqanistanda baxmayaraq ki, 1979-cu ildən 85-ci ilə qədər altın dövrü bir dövr keçməsinə baxmayaraq, Əfqanistanda demək olar ki, Əfqanistan Xalq Demokratik Partiyasının hakimiyyəti şəhərdən 1 kilometrdə belə, yəni Kabul şəhərindən 1 kilometrdə belə kənara çıxarılmışdı. Və eyni zamanda Kabul şəhərinin daxilində gecə-gündüz hakimiyyəti mövcudu. Belə ki, orada gündüzlər həm Əfqanistan ordusunun, həm Sovet ordusunun gözətçiliyi və təhlükəsizliyi təmin etməklə müəyyən küçələrində, məsələn, Sovet vətəndaşları və ya dövlət nümayəndələri azad şəkildə gedib gələ bilirdisə və avtomobillə hərəkət edə bilirdisə, şəhərin bir çox məhəllələrində, o cümlədən ən qədim qalalarından istifadə olunan Balahisar qalası ətrafına nəinki dövlət nümayəndələri, hətta ümumiyyətlə Sovet adamlarının getməsi qəti qadağan idi. Çünki orada təhlükəsizlik tam təmin olunmamışdı və təmin olunma da bilməzdi. Bu zaman Əfqanistan Xalq Demokratik Partiyasının siyasi bürosunda 1987-ci il may ayında belə bir tədbir həyata keçirildi ki, əyalətlərdə hakimiyyətin genişləndirilməsi və əvəzsiz kömək vasitəsilə xalqı öz tərəfinə cəlb etmək və bununla da burada Əfqanistan Xalq Demokratik Partiyasının və Əfqanistanın Kabul rejiminin hakimiyyətini möhkəmləndirmək və genişləndirmək lazımdır. SSR Mərkəzi Komitəsinin siyasi bürosuna və Dövlət Təhlükəsizlik Komitəsinə, Müdafiə Nazirliyinə verilən yalan hesabatlarda göstərilirdi ki, bu Əfqanistanın ümumiyyətlə ərazisinin hardasa 70%-i Kabul rejiminin, yəni mərkəzi hakimiyyətinin tabeliyindədir və orada hakimiyyət qurulmuşdur. Əslində isə orada heç bir hakimiyyət yox idi və demək olar ki, ancaq bir çox hərbi hissələr öz coğrafi yox, ümumiyyətlə batalyonların, hərbi hissələrin yerləşdiyi ərazini tam müdafiə edib saxlaya bilirdilər. Bir misalı göstərmək lazımdır ki, mənim şəxsən iştirak etdiyim Loger əyalətində belə bir hesabat gəlmişdir ki, əyalətdə 1200 kənd vardır, 1200 kənddən 526-sı boşalmış kəndlərdir, yəni əhalisi qaçıb Pakistana və İrana və başqa ölkələrə getmişdir. Yerdə qalan da haradasa 30 kənddə mücahidlərin hakimiyyəti mövcuddur, qalan kəndlərdə isə Əfqanistan Xalq Demokratik Partiyasının hakimiyyəti həvəslə qarşılanır və mövcuddur. Biz burada vertolyotla uçanda baxmayaraq ki, sonralar mən buna daha çox diqqət edəcəm, milli müsalihə, yəni milli barışıq siyasəti yürüdülürdü və bir tərəfli qaydada ateşkəs elan olmuşdu, yəni Əfqanistan ordusu və Sovet ordusu mücahidlərə qarşı silah işlətmirdilər, vertolyot vuruldu və vertolyotların ora uçması və düşməsi təqribən 25-30 saniyə çəkildi. Və biz Loger əyalətinin mərkəzinə getdikdə gördük ki, Loger şəhəri şəhər deyil, bəlkə də müəyyən bir çindilər aparmış bir məntəqədir. Əhalisi cəmisi 72 nəfərdir. Bu 72 nəfərin təqribən 10 nəfərini İSSR-in Daxili İşlər Nazirliyinin nümayəndəliyini, 2 nəfərini İSSR-in Dövlət Təhlükəsizlik Komitəsinin nümayəndəliyini, 1 nəfər hərbi müşavir, 1 nəfər hərbi komissarlığı nümayəndəsi və Sovet müşaviri, Həmkarlar Təşkilatının sədri və Əyalət Partiya Təşkilatının katibi və onun köməkçisi, bir də dövlət ticarəti idarəsinin nümayəndəsi təşkil edir. Və bir də məktəb vardı ki, bu məktəbdə, həmin məktəbdə uşaqlar gəlib təhsil alırdı. Orada Loger əyalətinin mərkəzində yerləşdiyi qonşuluqda iki Sovet hərbi hissəsi yerləşirdi. Hücum desant batalyonu və xüsusi təyinatlı batalyon. Və
Ve bu batalyonlar Kabul Yolger Şosse yolunun şimal hissesinde yerleşirdi. Ve hemen batalyonların askerlerinin ve başkan ümumiyyatla hükümet adamlarının hemen şosse yolunun merkezinin canıb hissesine geçmeye hiçbir işini ihtiyar yoktu. Ve orada eğer böyle bir hal baş verirdiyse o zaman onun hayatının ya da hemen şahsın sağ kalıp kalmamacıları sual altında olurdu. Bizim esas misyamız yerinde bu hadiseleri yoklamak ve faktiki olarak hakimiyetin ne derecede, nece mühkem olduğu hakkında dürüst düzgün malumat vermek ve aynı zamanda birçok tebrikat meselesinde işleri aparmak oluyordu. Çok yakışı yanındadır. O zaman Mavuçu Komünist Partiyası'nın katibi Mühemmel'le biz orada görüşler geçirmeliyiz müşahitlerle ki Sovet İttifakı burada koşunun ümumiyetle beynihalk kanunlar esasında koşunun Afganistan'a yeritmiş ve bu koşullar tez ümumiyetle Afganistan'da süper karar olduktan sonra çıkartılacaktır ve ateşkesin her iki taraftan temin olmasına zamanet vermeydi. Lakin bu görüş tercihden 3 günden sonra başlattı ve mücahitler geldi ve mücahitlerin içerisinde ben orada birçok ülkelerin, yani Avrupa kıyafeli, Avrupa tipli müşavirlerim olduğunu sezdim. Bakmayarak ki aslında bir adet var ki sakal boyarlar ve sakallarını henalayarlar. Bunların ekseriyetinin sakalları henalıydı ve hiss olunurdu ki açık renkli sakaldır da ona hena yapmışlar. Çok orada söhbətlər oldu, birçok məsələlər irəli sürüldü və Afganistandan doğrudan da Sovet qoşunlarından çıxarılacağı məsələsi gündəmdə olduğu halda nə zaman baş verəcəyi məsələləri bu. Və bununla bərabər göstəriş vermişdirlər ki, Mərkəz Komitənin Ümumiyyət Afganistan Halk Demokratik Partiyasının Mərkəz Komitəsinin Sivirosu tərəfindən və dövlətin bir çox Baş Harcı Keşfiyyat İdarəsi tərəfindən, Dövlət Təşkilatçısı Komitəsinin tərəfindən ki, ümumiyyətlə real vəziyyət yoxlanmalı və ora bu da ümumiyyətlə şəxsən özümüz iştirak eləməliyik. Çox yaxşı yadımdadır. Biz üç kənddə olduq. Unisahid, Bərəkibərək, bir də yuxarı Əhdamur kəndlərində. Bir şey qeyd etmək lazımdır ki, təqribən 10-15 kilometr diametrində gəzdiyimiz yerlərdə biz yolun sağı, solu Sovet hərbi texnikasının ümumiyyətlə vurulmuş, partladılmış hissələri ilə doluydu və hər tərəfdən. Mənim bu səfər zamanı yadımda qalan ən dəhşətli hadisələrdən biri bu idi ki, biz yuxarı Əltəmur kəndinə gedərkən orada aşağı Əltəmur adlı bir kənd vardı və o göstərdilər ki, Mühəmməl mənə dedi, bu Mühəmməl Afganistan Loger əyalətinin əyalət partiya komitəsinin katibi idi. Dedi, bu kənddə 33 ailə yaşayırdı. Və Sovet ordusu bu 33 yaşayan kəndi vertolyotlar da elə bombardman elədilər ki, heç bir canlı orada salamat çıxa bilmədi. Və onun təpənin üstündə qoyulmuş o daş göstərir ki, orada 33 ailə dəfn olmuşdur. Əlbəttə, belə bir faciəli yaşayan xalq heç zaman Sovet ordusu ilə, Sovet siyasəti ilə danışa bilməzdir. Digər bir tərəfdən isə biz Unisayet kəndinə, təqribən Loger qəsəbəsinə deyə, ya yaşayış məndəqəsinə deyə yapışıq bir kəndidir. Orada gedəndə, orada dağların başında bizim artilleriya, zenit artilleriya arası qurulmuşdu və həmin qoyulmuş artilleriya bizim təhlükəsizliyini təmin etməliydi. Digər bir tərəfdən isə 3 namlot bizi vardı kəndin ətrafında bizim təhlükəsizliyini təmin etmək üçün bu döyüşə hazır vəziyyətdə yerləşdirilmişdi. Mənim müşavirim Palkovnik gəldi, yaxınlaşdı və mənə dedi ki, bilirsən bu nə var? Şimdi mənə Dövlət Təhlükəsizlik Komitəsinin keşfiyyatdan xəbər verdilər ki, hamımız silah altındayıq və hamımızı indi güllələyə bilərlər. Cəhənnəm olsun bunların, hamısı gəl oturaq maşını çıxaq gedir. Mənsə bundan belə bir cavab verdim ki, sən heç kənddən bir addım da kənara ata bilməzsin. Əgər
sen maşına binersen, sağ salamat gibi çıxın vəziyyət. O yarışçı budur ki, vəziyyəti axıra qədər izləyək, görək nə olur. Və sonra bu danışıqlar zamanı həmin mücahidlərə, o mücahidlərin də əsas vəzifəsi ki, bu görüşdən qabaq olmuşdur, onlara sifariş verilmişdi ki, ya bizi öldürsünlər, ya da uğurlasınlar. Lakin orada hissələrindən ki, bizdə o dağların başında olan zenit artilleriyaları bu kəndi tərəf altına almışdı və demişdilər ki, əgər onların başından bir tük əksiz olsa, bütün kəndi biz yerlə yüksək edəcəyik. Və beləliklə, oradan sağ-salamat qayıtlar. Və məlum oldu ki, hesabat zamanı, məlum oldu ki, Loger əyalətinin heç bir faizi dövləti nəzarət altında deyil. Amma sosializm cəmiyyəti Fransa, sosializm cəmiyyətinin qurulması, Fransa Xalq Demokratik Rejimi Partiyasının hakimiyyətinin bərqərar olması haqqında çox yanlış məlumatlar verir. Qeyd etmək lazımdır ki, ümumiyyətlə bu barədə çox danışmaq olar, qeyd etmək lazımdır ki, Sovet İttifaqı təkcə Afqanistan Xalq Demokratik Partiyası ilə danışıqlar aparmırdı və onların onu siyasət aparmırdı. Onlar eyni zamanda mücahidlərlə, Əhnəşah Məsudlə və başqa rəhmani ilə hikmətlərlər ki, bunlar qəti olaraq Sovet İttifaqını istənmək belə istəmirdilər. Müəyyən danışıqlar, sıfıra danışıqlar aparılırdı və bu danışıqlar əsnasında onlar qalisyon bir hökumət qurmaq və bununla da Afqanistanda Sovet İttifaqının maraqlarını həm iqtisadi, həm siyasi və həm strateji hərbi maraqlarını təmin etmişdən ibarətdir. Və bu haqda artıq Əfqanistan Xalq Demokratik Partiyası Mərkəz Komitəsinin siyasi bürosunun üzvləri və Əfqanistan Xalq Demokratik Partiyasının katibləri də bilirlər. Və bunlar 1986-cı ildə çox böyük bir ümumiyyətlə nümayiş hazırlamaq istəyirlər 1 may münasibətilə ki, onlarda da 1 may nümayişi zəhmətkeşlərin həmrəylik günü münasibətilə nümayişlər qeyd olunurdu, bayramlar keçirilirdi və həmin bayramda məlum oldu ki, Kabul Tatiqli İnstitutundan tələbələr nümayişə çıxacaq, onlar Darlaman yolunda, yəni Müdafiə Nazirliyində və Sovet Səfirliyinin yerləşdiyi yolun üzərindən o şəhər mərkəzinə doğru yox, Sovet Səfirliyinə doğru hərəkət etməli və Sovet Səfirliyini tutmalı. Bütün, heç bir ölüm itim olmadan bütün Sovet Səfirliyində işləyən işçilərin, onların ailə üzvlərinin hamısını büro götürməli və ölkənin şimalında yerləşən Bağrami hərbi aerodromuna aparmalıdırlar və orada Əfqanistan hökuməti və Əfqan xalqı Sovet İttifaqının qarşısında çox böyük bir tələb qoymalıydı. Və bu tələbin heç kəsin məlumatı döyüldü, ancaq bu tələb irəli sürülərkən bir çox annotasiyalar və gizli danisiniyələr gəldi ki, onlar tərcüm olmanda doğrudan da insan vəşətə gəlirdi ki, bunun nəticəsi necə ola bilər. Və bundan da Bəbrəş Karməlin xəbəri var idi. Və ona görə də Bəbrəş Karməlin hakimiyyətdən təqribən Salv İnqilabın ildönümündən 28 aprildən sonra hakimiyyətdən götürülməsi haqqında qatı qərar qəbul olundu, çünki baxmayaraq ki, Sovet İttifaqı Bəbrəş Karmələ layan bir lider kimi baxırdı, ancaq onun hakimiyyətdən getməsini tədbirə edilmişdir. Beləliklə, Bəbrəş Karməli burada bu informasiyalar bizim tərəfimizdən əldə edildikdən sonra biz xəbər verdikdə bizə qarşı çox böyük bir necə deyək, inamsızlıq hissi oyandı. Müsəlman olduğumuz üçün də bizə qarşı inamsızlıq ümumiyyətlə mövcud idi. Həmişə o bizi müşahidə edirdi və əvvəlcə buna, bu fikrə inanmadılar. Sonra elə ki, inandılar, bəli, bir çox danisiniyələr də gətirdi, bu xəbəri təsdiq etdi. Ondan sonra Bəbrəş Karməlin hakimiyyətdən götürülməsi məsələsi ortaya qoyuldu. Demək olar ki, biz o zaman ev həbsi şəraitində işləyib fəaliyyət göstərirdik və səfirlikdə dövlət maşınlarının, yəni təşrifat maşınlarının gəlib böyük sürətlə getməsi və Nəcibullahın səfirliyə gəlməsi göstərdi ki, biz haqlıyıq və Nəcibullah hakimiyyətə gətiriləcəkdir. Və bununla da Bəbrəş Karməli xəstəlik adı ilə hakimiyyətdən uzaqlaşdırıldı və ona nə qədər yazsalardı, təzir gətirsələrdi ki, xəstəliyi ilə əlavədər olaraq istifa verməlidir. Onun necə deyirlər, onunla birbaşa işləyən Kruçkov istəyirik
o zaman Sivri Tevcisi Komitesi birinci yıl arasının önce reisiydi, geldi ve Bebreş Karmel nihayet istifa erzesi yazdı ve Hruşkov'la beraber Moskva'ya uçtu ve Moskva'da onu Moskva dağçalarının birinde yerleştirdiler ve 4 yıl orada yaşadı.